Hazrat Peyğəmbər buyurur: Ac qarına xurma yeyin. O qarındakı qurdları öldürür. Heyva yemək gözü nurlandırar. Yaş və quru əncir yeyin. Çünki o babasil, soyuqdəymə və reumatizmin müalicəsidir. Həmam Əli əleyhissalam buyurub: Zeytun üzə qızartı verir, əsəbləri möhkəmləndirir, orqanizm zəifliyinə qalib gəlir və qəzəbi söndürür. Balqabaq yeyin. O beyni gücləndirir. Tuğundur əqli gücləndirir, qanı təmizləyir və insanı cüzamdan qoruyur. Həzrət Peyğəmbər buyurur: Kişmiş yeyin. O ödə təmizləyir, əsəbləri möhkəmləndirir, yorğunluğu götürür və qəmi uzaqlaşdırır. Əziz dostlar, sonda sizə imanlı və sağlam həyat arzu edirik.